Pişikləri ölümcül yıxılmadan qoruyan yaradılış xüsusiyyətləri. Uca Allahın pişiklərdə yaratdığı ən nəzərəçarpan xüsusiyyətlərdən biri çox yüksəkdən yıxılmalarına baxmayaraq, sadəcə çox yüngül yaralanma ilə həyatda qalmalarıdır. Pişiklərin ölməkdən xilas olaraq həyatda qalmalarının sirri Rəbbimizin bu canlılarda yaratdığı biologik xüsusiyyətlərdə gizlidir. Pişiklərin bədən həcmi çəkilərinə nisbətən çoxdur. çiylərin bu qüsursuz yaradılış xüsusiyyəti yerə çırpıldıqda məruz qaldıqları şiddəti azaldır. Digər tərəfdən, pişiklərin düşmə sürəti insan və ya at kimi daha böyük canlıların düşmə sürətinə nisbətən çox azdır. Allah pişiklərə istiqamətə təyin etməyə ilham edir. Apartment tədqiqatlarına əsasən havada qol və ayaqlarına çarağ müvazinətini saxlamağa çalışan orta böyüklükdəki bir pişiyin düşmə sürəti 96 kilometrdir. Böyük insan üçün ən sürət isə pişiyə nisbətən 2 dəfə çox, yəni 192 kilometrdir. Pişiklər bu yaradılış xüsusiyyətləri sayəsində havada sadəcə çaresiz hərəkətlər etmir. Lazım olan vaxt yerə 4 ayaq üstə düşmək üçün bədənlərini çevirə bilmən. Bu akrobatik bədən hərəkətləri zamanı bədənlərinin çevrilməsində və ayaqlarının nazim olan mövqeyi tutmasında quyruqları rəhmiyyətli rol oynayır. Kişilərin havada düşə bilən refleksləri həyatda qalmalarını təmin edir. Pişiklər yerə düşərkən meydana gələn şiddət onların bütün orqanizmində əks olunur. Çünki bu şiddət düşmə anında ayaqlarının ən doğru şəkildə yerə dəyməsi ilə təsirini itirir. Rəddimiz pişiklərinin əzələ sistemini, kinetik enerjini çox yaxşı paylayacaq şəkildə yaratmışdır. Buna görə də sümüyülər çırpılmanın şiddətindən qırılmır. Allah pişiklərin ayaqlarının quruluşunu da insanlardan fərqli yaratmışdır. İnsanların bədənlərindən birbaşa uzanan ayaqlarının əvəzinə pişiklərin ayaqları müəyyən bucaq altında bədənə birləşir. Təyinatı səbəbində pişiklərin ayaqları çırpılma anında şiddətlə fəaliyyət göstərir və ölüm riskini azaldır. Pişiklər yer, göy və buykusu arasındakı hər şeyin yaradanı və hakimi olan Uca Rəbbimizin bir sütsuz yaradan isminin ən mükəmməl nümunələrindən biridir. Bir ayədə Rəbbimizin bu ismi belə bildirilir: O, Xaliq, yoxdan yaradan, surət verən Allahdır. Ən gözəl adlar yalnız ona məxsusdur. Göylərdə və yerdə olanların hamısı onun şəhninə təriflər deyir. O, qüdrətlidir, müdrikdir.